Ve biz daha bir klinika barəsində tamaşaçılarımıza məlumat vermək istəyirik və burada yeniliklər var. Söhbət Hint klinikasından gedir. Buradan salamlayırıq həm Rajani doktoru, həm Ronak doktorum və yeni il münasibəti ilə bağlı bütün tamaşaçılarımızı təbrik edirlər və endirimlər barəsində məlumat verirlər ki, yanvarın 15-inə qədər Hint klinikasında endirimlər tətbiq olunacaq. Deməli, endirimlər nədən ibarətdir? Doktorların qəbulu, yəni həkim konsultasiyası 50% endirimlə həyata keçiriləcək. Uzi müayinəsi və analizlərə 20% endirim ediləcək. Ümumiyyətlə, cərrahi müdaxilələrə isə 15% endirim nəzərdə tutulub. Yanvarın 15-inə qədər bax bu belə deyə, endirimlərdən istifadə etmək imkanınız var əziz tamaşaçılarımız. Və Ronald doktorun müsahibəsini izləyəcək kişi sonsuzluğundan danışacaq və onu da sizin diqqətinizə çatdıraq ki, həm Ronald doktor, həm də Rajani doktor illərdir ailələrə övlad bəxş eləmiş doktorlardır və artıq illərin təcrübəsini toplayıblar. Müraciət edib öz probleminizi onlarla bərabər həll eləyə bilərsiniz. Cinsi zəifliyi o xəstəlik kimi də gedir və çox başqa xəstəliklərdən o sindrom kimi gedir, simptom kimi gedir. Amma cinsi zəifliyi son vaxtında biraz onu çox diagnoz belə qoyublar. Əvvəl belə baxanda 30 il qabaqda, 20 il də qabaqda, amma o qədər o casta belə olan o diagnoz yox idi. Adamlar, kişilər müraciət edəndə az idi. İndi başa düşürlər ki, bu başqa bir xəstəlik kimi, bu xəstəlikdir və yaxud sindromdur, amma tibbi problemdir. Onu tibbi tərəfindən həll eləmək olar və lazımdır. Və ona görə kişilər də o başa düşür və qabağa gəlir. Çünki cinsi zəifliyi, o çox onun effekti var, mənfi effekti var. Ozu kişi psixoloji səhətdə və qadında, yəni ki, bütün ailədə o çox belə bu mənfi təsir edir. Ona görə onun utanmamadan həkimə müraciət etməlidir və onu həll etməlidir. Yenidən deyirəm ki, cinsi zəifliyi bu ozu xəstəlik kimi də var. Əlbəttə ki, orada səbəblərdən ilk növbədə psixoloji də var, sonra hormonal problemlər var. Hormonal problemdə son vaxtında belə biz andropauza belə termin tibdə belə o yaratmışdı ki, əvvəl ancaq menopauza deyil qadınlar üçün, amma indi başa düşürürlər ki, kişilərdə belə həmin şey o hormonalda azalar bilər və onu andropauza deyiblər. Və andropauzun o təbii bir belə o faza kimi o da ola bilər. Əlbəttə ki, 60, 65, 70. Amma burada yuxara bu qoymaq çox çətindir. Çünki patientlər hər bir adamlar, hər bir ayrı-ayrıdır. Məndə patient olur ki, 80 yaşdır. O deyir ki, məni son vaxtda mən cinsi zəiflidir. Yəni ki, belə də var. Çox cavanlaşır bu problemə, cinsi zəiflik. Onun nədir, onun səbəblər nədir? Əlbəttə ki, bizim həyat bütün çox stresdən keçir. Həmçin dünyada bütün yerdə. Və bu ancaq qərbdə belə bu problem deyil ki, şərqdə belə olur ki, çox stresdən olanda bu cinsi zəifliyi də çox belə olur. Stres birdir, amma ondan əlavə biz deyir ki, anatomik səbəblərdən də burada çox var. Belə 30 il qabaqda belə cinsi zəifliyi ancaq 80-90% deyir ki, bu psixolojidir, bu psixolojidir. Onun psixoloji düzələcək, amma düzəlmədi. Biz indi, yəni ki, elm də qabağa gedir, başa düşür ki, burada anatomik və morfologik və hormonal, fiziologiçəski onlar da səbəblər var, orada onun əsas, onun da sahiblər. Stres dedim, ona görə ki, çox cavanlaşmışdı. Məndə son vaxtında bir baxıram ki, çox adamlar, kişilər var, 30-lukdur, 32-dir, 33, 35, 39, 40. Belə bu yaşlardan da müraciət etmək də artırıbdır. Amma həmin vaxtda, mən yenidən deyiləm ki, andropauza üçün bu belə biz doçuna belə qoya bilməz. Çünki 80 yaşlı da adam mənim patient oldu,
son vaxtda o dedi ki mənə son vaxtında mən cinsi zəifli bu eləyirəm. Yəni ki bu biraz genişdir. Andropauza belə demək olmaz ki 50 oldu, 55, 60 oldu, ondan sonra andropauza olacaq. Bunun səbəblərdən hormonal mən necə dedim, belə bunlar var. Başqa onun sindromlarda gedəndə, yəni ki prostatit də burada və prostatit o qədər yox, adenoma prostat və başqa xəstəliklər prostatın onun o sindrom kimi çox gəlir. Adenoma prostat olanda və başqa prostatın başqa xəstəliklərdə olanda bu sindrom kimi bu çox vaxtı belə bu onun bir yerdə gedir və orada özü xəstənin xəstəliyin bu müalicə olanda bunu bu da yavaş-yavaş düzəlir. Yəni ki burada bizdə Hint klinikasında bizdə prostat üçün və cinsi zəifliyi üçün bizdə aparatovani var. Yəni ki həm diaqnostik üçün və müalicə üçün. Diaqnostika üçün bizdə çox belə holter var. Adam belə gün ərzində bilmir ki, onun o cinsi zəiflik, yəni ki, belə var idi. Yəni ki, bizdə holter kimi. Necə yürəkdə holter var, belə 24 saata holterlər də var. Başqa aparatlar da var, o qan dövriyə necədir, hormonal necədir, onun sinirlərdən, nevroloji orada problemlər necədir. Yəni ki, cürbəcür orada bu diagnostika üçün aparatura var və laboratoriya analizləri var və həmin bundan onun əsasında biz onun müalicə edirlər. Müalicə əlbəttə bu hormonal problemlər olsa, hormonal onun imbalans onun düzəlməlidir. Bu başqa infeksiyalar da ona görə iltihab çox bu edirlər. İltihab onlar da düzəlməlidir və başqa və s. Onlar bu eləndə, yəni ki, cinsi zəiflik çox vaxtında, çox sayda belə bu düzələn şeydir. Amma həkimə yenidən deyirəm ki, burada bu başqa xəstəliklər kimi budur. Onu müraciət etməlidir ki, həkim sizə kömək eləsin. Bizdə burada psixoloq var ki, psixoterapevt var. O əlbəttə ki, bu çox vaxtında bu cavanlarda bu çox olur. Dəcə 30-dan az olanda. 30, yəni ki, cavanlarda bu psixoloji, bu problemlər olur və onun üçün bizdə psixoterapiya var, o ondan danışır, ondan iləşir. Başqa biz hormonal problem olanda, əlbəttə ki, hormonal düzəlməlidir, onun hormonlar düzəlməlidir, testosteron, dega və s. FSH, LH, onlar da bu elirlə, sperma da o təsir eləyir. Yəni ki, bu hormonlar çox vaxtında bir sindromdan iki sindromu eyni o regulyasiya edən o həmin hormonlardır. Onu düzəlirlər. Amma bu 1-2 gün ya həftə, 2 həftədən düzələn şeydir. Bu biraz bu uzun müddət çəkir. Minimum 3 ay bu gedir ki, müalicə getsin. Və son vaxtında bizdə başqa aborduvanı da bu gətiribdi. Yəni ki, bu İngiltərənin aburudu var indi ki, bu həm prostatiddə, adenoma prostatda və cinsi zəifliyə o çox onu yaxşı, müsbət bunun təsiri var. Yəni ki, cürbəcür bizdə fizioterapiya var və başqa aparatura mən demişəm. Bunlardan cürbəcür onu bu sistemada qoyanda belə o kurs, müalicə kurslar eləyirlər. Sigaret mən çox bu sevirəm bu demaqa, tamaşıçılara ki, sigaret bir sigaret çəksə, o sizə bədənin çox ziyandır. Çox xahiş edirəm. Amma adamlar var, son vaxtda mənim bir patient olur ki, 60 sigaret gün ərzində çəkir. Siz başa düşün ki, siz özünün damarlara, bütün bədənində damarlara narkoman edirsiniz. O işləməyəcək, o yüksək nikotin o tələb edir və ona görə ki, bütün bədənində o qan dövriyə pozulur və cinsi orqanlarda, vəzilərdə, prostatda və
cinsi bezilerde orada da o kan bozulmaga çok olur. O çok bir sebebidir. O kan dövriye bozulmaga. Ve sigaret onun premoy buldu. İkincisi alkoholizm dedi. Alkoholizm ve narkomanya. Bu çok büyük menfi tesir edilir. Çünkü bu alkohol çok böyle alkoholizm böyle bir anda. Bir stakan, bir bakkal böyle o kırmızı şarap olsa onu böyle saymıyla ve narkomanya bir damca da böyle olsa. Bu çok menfi onun tesir edilir. Çünkü bütün o bozulur, hormonal status bozulur ve zayıflı, o premoy zayıflı onun sebep olur. Biz bayağı Hint Klinikasında dəyərli mütəxəssislərin Ronald DeMello'nun müsahibəsini təqdim elədik. Və kişilərdən özünü göstərən sonsuzluq problemi məsələlərində burada ən önəmlisində məqam o sonsuzluğun səbəbinin üzə çıxarılmasıdır, diaqnostikasıdır və Hint Klinikasında bunun üçün xüsusi belə deyək də texnoloji vasitələrdən istifadə edirlər və Ronald DeMello elə özü bu barədə yenə deyəcək. Bu problemi yaşayan, qom qardaşlı bu problemi olan insanlar, diqqətli olun və xəbər verin. Bu aparat Dolphin'dir. Bu Amerikan texnologiya, amma istisali Çin'də olan o səbəbəsində. Bu aparat da biz 3 ildən artıq biz istifadə olunur. Bu diagnostik üçün. Bu nə diagnostik edir? Bir var ki, bizə çox qan dövriyə çox vacibdir. Belə o indeks var, PFI indeks biz. Sayılır ki orada cinsi bezilerde o arterilerden orada kan nece dövrüyor. Yani ki o indeks sayılır. İlk nöbede o var. Tamaşçılara göstermek istedim. Ve o Doppler vasıtasıyla bunu sayırlar ve onun ölçüler. İkinci burada yeniden orada elektrik impuls. Çünkü burada çok vacip değil hormonal sinirler nece ve kan dövriye. Bu üç parametreler bize çok vacip değil. Hormonal elbette biz laboratuvar vasıtasıyla bunu bakırlar ki ne kadardı, çoktu, azdı, hansıdı, prolaktin de çok olur. Onlar testosteron çok az olabilir ya veya degabı çok olabilir ve ondan eleme bu sinirler orada giden sinirler o neydi parasimpatik simpatik ve başka pudendal nervus ve orada ozu organda kan dövriye ve yeniden o başka biz burada bir var ki doplerin eliler başka o tumulisens. Yani ki ne kadar orada kan dolurlar gibi bir azıda. O hamsi ölçmaga o cürbacır bu var ve onun impulslarda bakırlar ve ki ne kadar kan dolurlar onu bu o metodik asarlar var. Ve ondan elave biz ben tamaşçılar için demek istedim ki bizde Holter'den istifade olunur. Bu 24 saat gövübler patient aparır. Ve 24 saatten yeniden biz kompüter'e vururlar ve bakırlar ki nece böyle onun vaziyet nece olur. O çok informasyon bizim için çok vacip olur. Bu böyle diagnostikalardan biz dakik onun diagnoz koyuyorlar ve sonra onun muhalecesi. Evvel çok vacipti ki toçne diagnostik olsun ki orada problemler hardardı. O bilenden sonra biz muhalece ile bilirik. Bu ancak cavanlar için değil, kıllı boy yaşta ki kimi cinsi zayıflığı o problem varsa elbette bu aparatürden biz bunu geçirirler ki diagnostika olsun ve sonra muhalece olsun. Güzel bir aparattı. Burada iki terapiye aynı vakta biz gidebiliriz. Ve bir var ki elektroterapiyadı. Burada elektroterapiyada 7 cürbacür dalgalar var. Bir onun kombinasyonu var. Orada elm var, orada satyalar var. Nece onun protokollar var, o nece böyle o prosedura gitmelidir. Ve hansı pasledi vatilinizde. Hansı evvel ne kadar gitmelidir sonra böyle o dalgalar var. Ve
4 dənə bu nöqtələrdə biz eyni vaxtda belə bilər və 2 dənə o ayrı elektrodlar var. Onlar da bir yerdə verə bilərik və o elektrodu, çünki burada elektro impulsla bu sinirlərdə və başqa bunun və qan dövriyə, onu aktivasiya bu eləmək bu çalışır. İkinci, bu vakumlu terapiyadır. Vakumlu orada çok büyük, bu da vakumda olabilir ve vakumdan masajla bir yerde. Bu su ve bitki preparatlardan biz onu vakum masaj deyirler. Ve patient o bir defeli elen bu değildi. Biz o kurstu ve ondan beraber başka prosedürlere gelir. Fizyoterapiyada bu başka biz demişti udarnovalnova terapiya. Yani ki burada o gelir. Bu aparat biz hardasa 3 ilden biz istifade olunur. Bu çok yakşı rezultatlardı ve çok razıyız ki bizim pasiyentler de çok razı olur. Bu arada bir daha vurgulayaq, yanvar ayının 15-nə qədər Hint klinikasında endirimlər həyata keçiriləcək. Doktorların qəbulu 50% endirimlə, UZI və analizlər 20% endirimlə və cərrahi müdaxilələr 15% endirimlə həyata keçiriləcək. Və elə 15 ildir, 15% dedim. 15 ildir ki, övlad yiyəsi ola bilməyən Zəminə Rızayeva Hint klinikasına müraciət edib və oğul övladları dünyaya gəlib deyirlər. Hər bir qadın ana olmaq arzusuyla yaşayır desək, yəqin yanılmarıq. Amma bəzən bu elə arzu olaraq qalır. İllərlə aparılan müayinələr, müalicələr kömək olmur ki, olmur. Əslində isə sonsuzluq müalicə edilə bilən bir problemdir. Sadəcə, vaxtında doğru mütəxəssisə müraciət etmək lazımdır. Bunun üçün Hint klinikasına tam əminliklə yollana bilərsiz. Sonsuzluğu aradan qaldırmaq, cütlükləri övlad sevinci bəxş etmək üçün 22 il əvvəl Rajani Chandra və Ronald Melo vətənimizə gəliblər. Bu illər ərzində övlad həsrəti ilə yaşayan cütlüklərin imdadına yetişiblər. İndi haqqında danışacağımız ailə də uzun müddət körpə səsini eşitməyə can atıb və 15 il sonra Hint klinikasına müraciət etmək qərarına gəlib. 15 il idi, sonsuzluqdan əziyyət çəkirdi, bir çox klinikalara getmişdi, bir xeyrin görmədi, effekti olmadı. Və gəldik burada 2010-cu ildə Hint klinikasına gəldik. Rəcani xanımın yaxşı müayinə və müalicəsi nəticəsində evladımız dünyaya gəldi. Belə bir çox klinikalarda dedilər ki, yəni bu müddətdir, yəni olmayıbsa, yəni olmayacaq, əziyyət çəkməyin. Bir çoxları müalicə elədi, yəni heç bir effekt olmadı. Sağ olsun Rəcani xanım burada yaxşı müalicə müayinə elədi. İkinci kursda ağır 50 dəyəyə gəldi. Yəni başqa ailələrə də istəyirik ki, gəlsinlər, görsünlər, müalicə alsınlar, evlatları dünyaya gəlsin. Belə ümidlərini üzməsinlər. Hal-hazırda səbəbi məlum olmayan sonsuzluq demək olar ki, yoxdur. Bu problemin səbəbini aşkarlamaq üçün qadın və kişinin həyatı ətraflı şəkildə öyrənilməlidir. Yəni, zərərli vərdişləri, keçirdikləri xəstəliklər və digər amillər müəyyən edilməli, bundan sonra sonsuzluq müalicə olunmalıdır. 2010-cu ildə xanım gəldi Yaşar Bəydən bir yerdə. O vaxt biz, həməşə biz necə danışırıq, nə var, yəvvəl nə müalicələr eləmişdik, nə analizlər var, bu hamısı gətirmək həməşə deyir. Belə xanım da gəldi, 15 il sonsuzluq problem olmuşdu xanıma. Gələndə başım da polip problemlər olmuşdu. Sonra ureoplazma, klamidiya, belə şeylər. Biraz virus ne problem olmuştu. Çestiş ne prakadıymazdı böyle. Trubalar biraz yarı keçsin. Çestiş ne borkes keçmek böyle biraz problemlerden de geldi. Biz hanıma mal yoklatmıştı. Ne hormonlar, tam progesteron, takı bir şey aşağı olmuştu. Biraz testosteron yukarıda oldu.
onlar için malca eylemişti. Sonra iki kurs gidiyordu, burada da malca götürmüştü. Bizde biraz asobi malcalar olur. O prosedüralar burada eliyerek. İki kurs eylemişti Navarna. Ondan sonra şu kanesine dermanlar evde içmişti. Ayda bir defa gelmiştim, malzeler aldı, gitti, böyle de. Siz nece bilirsiniz, bak şimdi erer vardı, bir yerde malzeme yelemek lazımdı. Ona göre Yaşar Bey'de de biraz malzeme götürmüştü. Hiç olmasına göre bir kurs böyle olabilir, orada da olmuştu. Ronald Bey malzeme yelemişti. Ondan sonra biz 2012 fevralda bu müəllima dünyada geldi. Əlbəttə, insan bütün xəstəliklərdən sığortalana bilməz. Lakin bir çox xəstəliklərin təhlükəsini aradan qaldırmaq və ya azaltmaq mümkündür. Təbii ki, sağlamlığa qayğı göstərməklə. İT klinikasında təkcə hansısa belə deyək də, sonsuzluqla bağlı problemlərin araşdırılması və həlli yox, eyni zamanda digər xəstəliklərdə çarə axtarılır və tapılır. Revmatizm problemi yaşayanlar hava bir balaca soyudursa, bir balaca havada nəmişlik oldusa, rütubət oldusa, bu insanlar ağrıdan, sıldamalardan əziyyət çəkirlər və təkcə bu ilə də bitmir. Bu revmatizm problemləri barəsində İT klinikasında dəyərli mütəxəssis Fəridə Əliyevə danışacaq. Diqqətli olun, bu problemi yaşayan insanlar xüsusilə də. Revmatizm ən qədim xəstəliklərdən biridir. Revmatizmi törədir A qruplu beta-hemolitik streptokok. Bu streptokok ağız boşluğunda bütün adamlarda qeyd olunur. Lakin onların immun sistemi yüksək olduğuna görə biz o xəstəlikləri tutmuruq. Ümumiyyətlə, ağız boşluğunda bütün mikroblar var, ancaq streptokok yox. Müxtəlif ağız boşluğunun xəstəliyi olanda, məsələn, ən çox badamcıqlara aiddir. Badamcıqlar, qaymarit, frontit, dişlərdə olan patoloji proseslərdə. Bax, bu hallarda görürsünüz ki, həmən bax, bu mikrob daxil olur, keçir qana. Qanda o insan üçün, bədən üçün hesab olunur yad cizm. Ona antigen bir deyirik, onun antigen strukturu var. Və başlayır birləşdirici toxmaları dağıtmağa. Birləşdirici toxma dağıdanda bədəndə qanda ona qarşı anticisimlər əmələ gəlir. Və antigen, anticisimlər birləşib o prosesi daimi dağıdırlar. Hər dəfə dağılan birləşdirici toxmada o dağılan elementlərə yenə də anticisimlər əmələ gəlir. Ona görə o proses davam olur illərlə. Davam olur. Demək istəyirəm ki, elə bir nəsillər var ki, onlarda revmatizm xəstəliyi çox rast gəlir. Onlar deyilir revmatik nəslər. Onların immun sistemi zəif olur. Xüsusən bu mikroba qarşı. Və onlar çox tutulur. Bir də revmatizmi əmələ gəlməyi bəzi faktorlarda kömək eləyir. Məsələn, nəm olan rayonlarda, yəni yaşama faktorun rolu var burada. Yaxud da ki, kimsə podvallarda yaşayır, orada da nəmişlik var. Yaxud da işləyir haradasa, gün əksəriyyət halları o nəm yerdə olur. Onlarda da ki, bunların bu faktorlar revmatizmi əmələ gəlməyə təkandır. Təkan əmələ gəl. Demək, bu proses ki, baş gəlir, mən dediyim o antigenlə anticisimlərin birləşməyi və toxmaların parçalanması, buna vaxt lazımdır. Ona görə klasik revmatik xəstəliyin əmələ gəlməyi belə başlayır. Xəstə hansısa bir infeksiya keçirir. Məsələn, respirator xəstəliyi, adi bu yazda, payızda çox olur o respirator xəstəliyi. Onun bir həftə evdə yatır, hansısa dərmanlar qəbul edir. Sonra bir həftədən sonra təxmini, onlarda halsızlıq olur, tərləmə baş gəlir, subfebril temperatur əmələ gəlir. Bu bir həftə lazımdır ona ki, həmən mən danışdığım bu antigen, antitil əmələ gəlməyi və həmən o prosesləri bədəndə baş getməyə dövr lazımdır, da, vaxt lazımdır. Bir həftədə o dövr baş verir. Ürəkdə dəyişiklik olmaq üçün buna lazımdır, heç olmasa 3-4 həftə, 1 ay lazımdır.
Qüsur əmələ gəlmək üçün ürəkdə 2 ay lazımdır. Və bizim indi birazdan bayaq Hint klinikasında mütəxəssis revmatizm problemləri barədə danışırdı. Və o müsahibənin davamını təqdim edəcək. Bu problemi yaşayan insanlar diqqətli olsunlar. Revmatizm zamanı çarə nədir və Hint klinikasında bunun müalicəsi necə aparılır? Bu öz yerində. Bir də əlavə məlumat var ki, yanvarın 15-nə qədər bu fürsətdən istifadə edin. Fürsət ondan ibarətdir ki, Hint klinikası bütün tamaşaçılarımızı təbrik edir və onları dəvət edir ki, 15-inə qədər istifadəsinə verdikləri həmin o qulluqlardan, xidmətlərdən istifadə eləsinlər. Həkim konsultasiyası 50% endirimlə, müayinələr 20%, əməliyyatlar isə 15% endirimlə həyata keçiriləcək. Belə bir söz var, deyir, revmatizm oynaqları yalırır, ürəyi dişləyir. Ən çox ürəkdə dəyişiklik gedir. Ürəkdə dəyişiklik getməyi təsdiq olunur o faktdır ki, təxmini bir aya uca mitral qapağın çaşmamazlığı əmələ gəlir, ya da mitral stenoz əmələ gəlir. Üzdə dəyişikliklər də ola bilər. Bütün üzlərdə dəyişik olur, xüsusən damar sistemlərdə. Məsələn, uşaqlarda qarında peritoneal ağrılar ola bilər. Böyrəkdə də dəyişiklik çox olur, çünki orada da damarlarda dəyişiklik gedir. Bütün üzlərdə. Balaca yaşlı uşaqlarda əsasən beyində dəyişiklik gedir. Elə bir xəstəlik var, kiçik xoreya. Yəni, beyində meningit ola bilər, ensefalit ola bilər, beyin 6 qabıq hissəsində orada dəyişiklik baş verir və bunların qeyri-adi hərəkətləri onlar pozulur. Görürsünüz ki, uşaqlar əlləri ilə belə qeyri-adi hərəkət eləyirlər, özlərinin asılı olmayaraq. Psixoemosional dəyişiklik onlarda gedir. Yaşlı adamlarda daha çox oynaqlarda dəyişiklik gedir. Oxuyan uşaqlarda, orta məktəblərdə daha çox revmatik miokardit yaxud da revmatik endokardit baş verir. Bunun əlamətləri nədəndir? Birinci, proses təzə başlayanda subfebril temperatura, halsızlıq, bir də ki, tərəmə. Bu tərəmə, iltabı xəstəlikdə olan tərəməli, məsələn, irini xəstəliyi olunur, titrəmə ilə nəmişə müşahidə olunur. Burada titrəmə olmur. Lakin, çoxlu tərəmə olur. Xəstəyə baxanda görsünüz ki, rəngləri avazımışdır, xəstələr halsızdırlar, tər olduğuna görə dəriləri bir az nəm olur. Sonra ürəkdə proses başlayanda burada ürək əlamətləri baş verir. Ürək döyünmə, ürək ritminin pozulması, ağır hallarda təngə nəfəslik baş verir. Ürək nahiyyəsində ağrılar. Ağrılar güclü də ola bilər ürək nahiyyəsində. Bərk ağrılar da ola bilər, çox belə şiddətli ağrılar da ola bilər. Oynaqların özündə revmatizmdə böyük oynaqlara dəyişiklik gedir. Əhali arasında Azərbaycanda revmatik artritlərə deyirlər yer xəstəliyi. Yəni, onu demək istəyirlər ki, yer kimi gedir. 1-2 gün bir oynaq qızarır və orada iltamın 5 əlaməti baş verir. Nə əlamətlərdir? Məsələn, oynaq qızarır, bir bacı şişkin olur. Əlbizi qoyanda görsək, temperaturu var, yəni istidir oynaq, hərəkəti pozulur və bərk ağrılar olur oynaqlarda, oynaqları iş tərpədə bilmirlər. Belə şiddətli halda oynaqlar olur, bəzi vaxtı xəstələri nasilka ilə gətirirlər xəstəxanaya. Özə proses həmişə böyük oynaqlarda gedir. Söhbət gedir, məsələn, ən böyük oynaqlardan diz oynağı, yoxsa çiyin oynaqları baş verir. Müalicə başlayanda o proses tez sönür. 2-3 gündən sonra görürsünüz ki, elə bir ki, oynaqda heç nə yoxdur. Heç bir dəyişiklik yoxdur. Xəstə də durur da gəzirlər. Nasilka ilə gətirən xəstə görürsünüz, durur, gəzir. Amma elə oynaq xəstəlikləri var ki, orada həmən bax bu dəyişiklik olanda oynaqlarda sonra kontraktura qalır. Yəni, xəstənin oynağında deformasiya olur və o oynaqları aça bilmirlər. Oynaq xəstəlik çoxdur. Bu, bizə daha çox rast gələn xəstəlik revmatoid artritdir və osteoartrozdur. Revmatoid artritdə oynaqlar səhərə yaxın başlayıb baş verir və proses gedir kiçik oynaqlarında. Bax, o barmaqlarda, ayaqların o kiçik oynaqlarında və şiddətdə ağrılar olur. Səhər oyanında onlar heç hərəkət eləyə bilmirlər. Lakin gün orta üçün axşam üstü onlar oca yaxşı hərəkət eləyirlər. Belə dəyişlik.
Osteoartrozda, artrozda, nədir osteoartroz? Bu, yaşlı adama aiddir. 50 yaşından, 60 yaşından, 60 yaşından sonra oynaqlar işte, o qədər işləyirlər ki, yavaş-yavaş sürtünürlər bir-birinə. Orada degenerativ dəyişiklik gedir. Ona görə bu adamlarda əksinə ağrılar baş verir işləyən zamanı, günün axırında. Səhər yox, günün axırında baş verir. Və xəstə dincələndə o ağrılar keçib gedir. Bir də qeyd eləmək istəyirəm ki, osteoartroz əsasən kök adamlarda olur. Çünki bu yük, insanın bədənin yükü oynaqlara təzik kimi yaranır. Ona görə daha çox onlarda oynaqlarda dəyişiklik baş verir. Bu degenerativ dəyişiklikdir və onu müalicə eləmək bir qədər təzən yaşlı adamdan təzən cavan adam eləmək olmur. Lakin ağrıların götürmək və müalicə eləmək olar. Hint klinikasına siz övladlarınızı apararaq onların da problemini çözə bilərsiniz. Burada mütəxəssislər, pediatrlar vasitəsilə belə deyək, müzakirə eləyə bilərsiniz övladlarınız nədən əziyyət çəkir, hansı problemləri var. Və Hint klinikasının bu arada nömrələrini demək istəyirəm. 02-497-18-14 nömrəsini yığmaqla ətraflı məlumat əldə eləyə bilərsiniz. Vəfa doktorun məsləhətlərini dinləyəcəksiniz. Bakterioz dedikdə nə başa düşülür? Ümumiyyətlə, insan orqanizmində bağırsaqların özünə məxsus mikroflorası vardır. Bu mikroflorada faydalı və zərərli bakteriyalardan ibarətdir. Faydalı bakteriyalar bifida və laktobakteriyalardır. Onların olmaması disbakterioz xəstəliyi deməkdir. Onlar da, bu bakteriyalarda orqanizmdə həzm prosesində böyük rol oynayırlar. Orqanizmə düşən toksinlərin zərərsizləşməsində, həmin bu zərərli mikrofloranın, bakteriyaların qovulub çıxartmasında böyük rol oynayırlar. Disbakteriozun əlamətləri nə deməkdir? Uşaqlarda uzun sürən ishal və yaxud da ki, qəbizlik halları, qarında sancı, çox vaxt su febri, yəni 37-37.1-2 temperaturada ola bilər. Bir də görürsünüz, uşaq gəlir allergik reaksiyayla, yəni ki, dəridə səpkilər olur, qaşınmalar olur, sonra allergik rinitlə gəlirlər, heç bir allergolog, yəni ki, antihistamin preparatlar təsir göstərmir. Ancaq müayinə nəticəsində aydın olur ki, uşaqda disbakterioz var. Sonra həzm olunmamış nəcisdə defekasiya aktı zamanı nəcisdə həzm olunmamış qida qalıqlarının görünməsi. Uşaqlarda qaytarma da ola bilər, qusma da olur. Çəki art, çəkidən geri qalma, boydan geri qalma. Yəni ki, valideyn gəlir, uşaq yeyir, qidalanır, ancaq yediyi canına getmir də, arıqdır, çəkidən geri qalır. Bu əlamətlər əgər varsa uşaqlarda, deməli disbakteriyozdan şübhələnmək lazımdır və bunun üçün də nəcisin əkilməsini məsləhət görürük. Orada hansı bakteriyaların çatışıb-çatışmamazlığı nəcis analizi zamanı aydın olunur, əkilməsi zamanı aydın olunur və buna uyğun da müalicə tədbirləri görülür. Müalicəsi ilə bağlı? Bəli. Müalicəsi əsasən həmin bu faydalı bakteriyaların təyinidir də, bifidolakta bakteriyaların prebiotik deyirlər ona. Onların qəbulu ilə olmalıdır. Ümumiyyətlə, disbakteriozlar da müxtəlif səbəblərdən yarana bilər. Birinci olaraq, körp yeni doğulmuşların disbakteriozundan danışardıq ki, yeni doğulmuşlarda da çox olur bu hallar. Yəni ki, uşaq normalda doğuş zamanı valideyn ananın doğuş yollarında həmin bu bifidolakta bakteriyalar yerləşməkdədir. Doğuş zamanı uşaq bunları udur və birincili bağırsaqların immun sistemi yaranır, deyərdim. Sonra və ana südünün qəbulu ilə həmin bu immun sistemi möhkəmlənir. Bu bakteriyalar, faydalı bakteriyalar, bifidolakta bakteriyalar inkişaf edir, artır və immun sistemi bərpa olur. Amma keysəriyyə ilə doğulan uşaqlarda, ana südü ilə qidalanmayan uşaqlarda həmin bu xəstəlik daha çox görülməkdədir. Onun da əlaməti nədir? Yəni, yeni doğulmuşlarda çox vaxt valideynlər şikayət edir ki, yəni nəcisdə, nəcis tvaroq kimi, yəni kəsmiyə bənzər, çürüntülü nəcis ifrazı, nəcisdə yaşıl rəngi də ola bilər, selik də ola bilir. Belə əlamətlər olursa, deməli, artıq disbakteriyozdan şübhələnmək lazımdır. Müalicəsi də yeni doğulmuşa, gündəlik dozada bifidolakta bakteriyalar təyin olunur. Bir qədər böyük uşaqlarda sonra elə bil
Ən əsas yaranma səbəbi antibiotiklər qəbul zamanı, antibakterial müalicə zamanı elə bir lazım olan faydalı bakteriyalarda, zərərli bakteriyaları öldürdüyümüz kimi faydalı bakteriyalar da məhv olur. Ona görə elə bir antibiotik zamanı necə ki göbələk əleyhinə preparatları vermirik, onunla bərabər prebiotiklər də mütləq şəkildə verilməlidir. Verilməlidir ki, yəni bir bağırsağın mikroflorası bərpa olsun. Faydalı bakteriyalar məhv olmasın. Başqa səbəblərdən də yarana bilər uşaqlarda. Məsələn, qurd xəstəlikləri özləri də disbakterioza gətirib çıxarda bilir. Çünki bağırsaq mikroflorası pozulur, bax, faydalı bakteriyalar məhv olur, disbakterioz xəstəliyinə gətirib çıxarda bilər. Qida rejiminə də diqqət yetirmək lazımdır. Ağartı məhsulları çox yemək lazımdır. Qatıq, kefir, süt, tvaroqdan, bunlardan istifadə etmək lazımdır. Çox vaxt təyin edəndə prebiotikləri qatıqla, südlə, körpə uşaqlara deyirik ki, südünə qatın verin. Çünki elə bil, bu ağartı məhsullarını sevirlər. Loru dildə desək, həmin bu ağartı məhsullarında onların artımı daha çox olur, daha çox artırlar. Müalicə prosesi baxırda o da uşağın bağırsağının nə dərəcədə zədələnməsindən asılıdır, yəni ki, bakteriyaların nə dərəcədə məhvindən asılıdır. Baxır müddətlə, kursdan müalicə olunmalıdır. Misal üçün, uşaq var 10 gün təyin olunur, sağalır, düzəlir. Uşaq var 2 ay çəkir, uşaq var aylarla çəkir. Baxır, xəstəliyin dərəcəsindən asılıdır, yəni ki, gecikməsindən asılıdır. Uşaq var ki, analiz nəticəsində, əkilmə nəticəsində artıq demək olar ki, 0 dərəcəsində olur da bu bakteriyalar. Uşaq bağırsaq infeksiyalarının inkişafı gedir. Uşaq, artıq onların müalicəsi bir qədər uzun müddət çəkir. Yəni, səbirlə oturub gözləyib müalicə etmək lazımdır. Müalicə olunmadıqda hansı fəsadlar olur? Çox fəsadlar ola bilər. Birinci, ən əsası uşaq, yəni ki, yediyi qidanı mənimsəmir də. Vitamin çatışmamazlığı olur, anemiyalar olur, dediyim kimi allergik reaksiyalar olur, asma xəstəliyinə qədər gətirib çıxarda bilir. Uşaqlarda immun sistemi zəif olur da həmin uşaqlarda. Yəni ki, tez-tez xəstələnən uşaqlar olurlar. Lap ağır hallarda bəz xəstəliklərə qədər gətirib çıxarda bilər də, uşaqlarda leukemiya, leukoz xəstəliyinə kimi gətirib çıxarda bilər. Təşəkkürlər bizim əziz dostlara, Hind Klinikasına dəyərli mütəxəssislər. Rajani Chandra və Ronak Demelon rəhbəliyyəti geniş bir kollektiv və tibbin bir çox sahələri üzrə peşəkar xidmət göstərməkdədirlər. Minnətdarlığımızı bildiririk. Yanvarın 15-nə qədər təqdim etdiyi fürsətlərdən yararlana bilərsiniz. Biz bu həftəyi yaşamaq gözəldirən yekun vururuq. Bazar ertəsindən etibarən növbəti həftə ilin sonuncu yaşamaq gözəldir proqramlarından təqdim edəcəyik. Yəni, sonuncu həftəni deyək. İlin sonuncu həftəsinə ayaq basacaq. Bütün tamaşaçılarımıza uğurlu istirahətlər arz edirik. Yaxşıca istirahət eləyin ki, növbəti iş həftəsinə enerji ilə başlaya bilərsiniz. Sağ olun.